sonra prezident Masallı şəhəri keçəbə sakini Elman Əliyev. Cənab prezidentə şərhətim 2 səfrondan ibarətdir ki, biz sizə şərhət edəndən sonra YouTube vasitəsi ilə Masallıda polis rəisi və izrabaxtçısılar təzyiqləri bizə çox aldıblar. Ərəkvan ərazinin nümayəndəsi və bələdiyyəsinə göstərişlər eləyiblər. Bizim müəttəsərfatımızda olan yararsız torpaq sahəsində yararlı vəziyyətə gətirilib. Orda fexə bağlar salmışı 20 min indiyə kimi dövlət nə ayrdı vəsaitlərdən belə 20 qəpiy də olsun bizə verməyiblər. Və bizə dövlətin ayrıldığı subsidiyalardan heç indiyə kimi bir qara qəpiy də olsun bizə göstərilməyib, verilməyib. Və orada ayrılan təsərrüfatçının ayrılan təsərrüfatçı ayrılan gübrələrdən əsində kimi bir qəşiq də olsun bizə verilməyib. Olunubsa, sənədlə, sübutla qoyusullar ortalığa. İlk 20 ildir fəaliyyət göstəririk. Cənab prezident, buna baxmayaraq, bunlar bizim 40 minlik feyxə bağlarımızı 20 minin yandırtdırmışdılar. Bunlarla əvvəldən bizimlə ədəbət aparırdılar. Çünki təsərrüfatın yarısını keçmiş İcra vəsiçi polis rəisinə alıb bizdən almaq istəyirdilər. Bunlarla razı olmadığımız aldıq, sonra bu işlər, bahaçalar bizim başımız, bizə baş, başımıza gəlib. Bunlar bizimlə əvvəldən düşmanlıq oldu, düşmənlik aparıblar. Anamın üzür məsələsində də bunlar bizməni Ərkvan da məsalının göstəricisini göstəricisini əsasən ə, ə, belə deyək. Qarantin rejimi məsalı şəhərinə aidd. Ərkvan kəndinə yox. Cənab Prezident, bizim sizdən şikayətimiz həç vaxtdır, yəni şikayətimiz yəni prezidentdən və ya, ya yuxarı orqanlardan bizim həç vaxt şikayətimiz tələbimiz olmur. Biz məncə yerli rayon səviyesində narazılığımız olub. Bizə rayon səviyesində əsasən polis rəisi bir də yeni təzəgələn zirebaşçısı dəvrgədiblər bizə. Qarışır. Bunlar bizim də düşmancılıq aparırdılar. Cənab prezident, bu polis rəisi ki, məni 10 il içəridə saxlatdırdı məhkəmə sədri Əli Əsəlmovun iştiraki ilə, Ərçman Əraz nümayəndəsi, Əhməd adlı bir şəxs nümayəndə müavini, Ərçban Əraz nümayəndəsinin müavini Əhməd adlı bir şəxsin, belə deyək, üzə durması ilə əlaqədar mən aparıram Mollaoğlu evdən gətirib və mənim o, o Daxili İşlər Nazirliyindən icazə almış dayımı götürmə məcburiyyətində gətirib. Biz onu istiqab hissə saxlayıblar. Mənim həmin gecəmdə səhər polis polis rəisi tərəfindən qabırğam sındırılıb. Mənim ürəyimə heç bir xəstəxanaya götürmür. Karantin olduğu üçün rayondan qırağa çıxa bilmirəm. Mənim xəsarətim çox ağır olduğu üçün heç ancağı ağır kəçici mazlardan zətfən istifadə edirəm. Gipslə qoyulmalı qabırğam. Qabırğalarımın iki çiyərdən sındığı var na ağrısı da, mindi qabırğası ilə insan ağrısına təbəllər ona Allah bilir. Bunlar ancaq heç bir yardım yəni ed edə bilmədilər. Ona görə xəstəxanada polis rəisinindən qorxurlar. Xahiş edirik cənab prezident, polis rəisi Ucubu mənbə YouTube-a çıxandan sonra başlayır oradan burdan yayınlıqda təzyiqlər göstərməyə, şərrləyib tutduracaq, nə niyəcək? Xahiş edirəm mən, mən də bu halda mənə deyəndə bu sözlər deyəndə mən də deyirəm mən Allahdan başqa heç kimdən qorxum yoxdur. Ölmüş bir gün gəlmiş, bir gündə öləcəyincə kim öləcək? Cənab Prezident heç vaxt dövlətə qarşı çıxmamışam, dövlətə qarşı xəyanətim olmaz. Heç vaxt dövlətə qarşı xəyanət eləməmişəm. Bu Masallı rayonunun pulu şöbəsinin, Masallı şəhər polis şöbəsinin rəisi Habil Əmir Rasulov bizə qanlı düşməndir. Onu Bakıdan bizim eşitdiyimizə görə məhəllələştirənlər var və burada Masallı rayonu İsrail kimi bu humanitar üzrə desən yə, adının rəisidir və mafinlərdəndir, qadındır, Aybənimzə Aqlu xanımdır. Onun oğlu 1 il bundan qabaq içki halında polisin üstündən maşından keçdi. Onlar o işə nə təhr bağlaydılar, nəzə bağlayırlar? Nə cənab Prezident xahiş edirəm adiyətə üzrə bir göstərici eləsiniz. Çünki görək bunlar bu işləri nə tərəf bağlayıblar. Necə bağlayıblar? Xabil Əmrəslanov bir tərəfli mövqeyi tutub bütün polis orqanlarının hamısını ora gətirib bizim üstümüzə. Elə deyildilər, Xabil Əmrəslanov sizi işə yerləyəcək, tutduracaq. Xabil Əmrəslanov Əs əslində özü tutulmalıdı, çünki mənim Andrusta oğlu ilə vurmağın qabrğamı sındırıb. Nəyə əsasən sındırıb? Nəyə əsasən biznə qərəzli müharibə aparır? ona bu göstərək cəna prezident kim verir. Cəna prezident indi ki aldada və bugünkü gündə bu problemlər yox idi. Mən YouTube-da çıxış edəndən sonra cəna prezident bunlar götürüb ə, sizin məndə göstərişinizə həmişə baxmışam, bəyənmişəm də ki, sahibkarları incitməyin, sahibkarlar qapılarına qıfıl vurub getməsində. Ancaq bugünkü gündə istifadamızda olan torpaq sahələrini yaraşıq torpaq sahələrinin yararlı vəziyyətəətir bağçı salmışıq 20 min feylə bağı 40 min idi bunu 20-nin yanında tırdılar yay ayalarında 20 min qalıb hal hazırda bunların suvarılmasında cənab prezident bizə indək heç bir yardımza yəni nə gübrə tərəfdən nə dərman tərəfdən nə ı, o illik ödəniş olunur sahibkərə o, heç bizə heç nə hesab olunmayıb olunubsa məsuliyyət daşıyıram cənab prezident həbs elətdirim mənə olunmuydu. İndi də ərazinin nümayəndəyi Ərkivan kənd bələdiyyə bələdiyyə işçiləri bunlar məcburi qaydada bizdən tələb edirlər ki, biz rüsumu çoxaldırırlar. Elə rüsum qoyublar ki, üstümüzə elə rüsum ödətdirirlər ki, bizə ödəməyə heç imkan vermirlər. Onu da versələr elə bir rüsum deyirlər ki, Yəni ödəniş bizə ödətdirmək istədilər ki, illi icarə haqqını elə bir qoyublar ki, o bizə sərf eləmir. Biz gələn təs biz bu günə